Sana bir tane sual vereceğim. Facebook vasıtasıyla prognozlar verirsen mi? Veririm. Nece? Nece verirsin? Məsəl üçün, mən indi təzə bir 2014-cü ilin axırlarına yaxın proqnoz vermişəm. Keçən il proqnozlar verdim, show biznesi haqqında. Gəldi, düz çıxdı, bu il də proqnoz vermişəm. Bunun nəyi pisdir ki? Yox, ondan danışmıram. Hansısa bir müştəri deyək, sənə inboxa yazırmı? Əlimlə vəziyyət pisdir, bizi bir barışdır. Facebook vasitəsilə nə edə bilirsən? Öz enerji götürə bilirsən? Şəklini göndərir, şəkli Facebookda mənə göndərir, yazır, ad, familiyə təvəllüd eləyirəm. Bu nə tər göndərir? Bax pulu nə tər onun şəklini çəkib göndərir? Bankla, Rusiyadadsa bankla göndərir, mən də götürürəm. Aram, sən yanına heç elə bir qadın gəlibmi ki, tutaq ki, Fankəsi boşaltdır, mənim olsun. Ha, gəlib. Danış, ondan danış. Valla, bəzi elə qadınlar, mən ümumi hamısına demirəm, bəzi qadınlar gəlir yanıma, telefonu ola. Ha, deyir ki, kişimlə ayır, elə ki, mən ona ərə gedim. İmkanlı mı? Yani böyle internet... Siz ayrısınız. Necə? Siz ayrısınız. Yo. Mən heç vaxtı kimin ailəsini... Baya, siz sən kimsən ki ailənin dağdasın ya pul alıb kimisi ailəsini dağdasın? Necə? Mən necə yəni kimisi ailəsini... Sen kimsin ki mən təqqir edirsin? Mən şəxsiyyətəm. Şəxsiyyətsiz, mən də bir şəxsiyyətəm. Mən də yeri gəlçin dostum. Sən kimsin ki mən təqqir edirsin? Sən buradan çaram verərəm məhkəməyə. Sən kimsin ki mən səhəm? İstənmə, otur, emosiyalara qapılma. Sən kimsin ki ailətdə mən arasında olsa? Bir dəqiqə, bir dəqiqə. Mən Azərbaycanda öz sözümü demiş, öz gücümü göstərim. Yəni, Facebook lan. Çığırmayın, üzümə çığırmayın. Buradan çaram, siz kimsin ki mən? Bir dakika, ne gidiyorsun? Tamamıyla doğru diyor. Eğer sen bir aileni dağıtırsan... Ben eşit misiniz bu adamı? Ben 9 milyonun karşısında çıkıp öz gücümü gösteren insan olmuşum. Ne gücü? Kime pisliyelemişim? Bir dakika. Kime pisliyelemişim? Sen gelsin efirde desin ki pisliyelemişim. Öyle aileler olurdu. Yani soğan yememişim içim gücü. Ne gücün var sana? Eyleş bir söhbet edeyim. Eyleş bari, isteme fikirlerini. Şahsiyetim, şahsiyetim. Bir dakika. Yalnız biz bayramı müzakirə eləmirik. Bayrama mən konkret sual verdim. O sual cavab versin. Bir dəqiqə. Siz nə gizləyirsiniz? Bir dəqiqə. Yanaşaq bir-birimizə. Bayram, fikirlərini davam elətdir. Yəni gəlir, valla mən neçəsini evdən qovmuşam, demişəm ki, olmaz. Elə qadında gəlib, həyatından boşanıb, namuslu qadın oldu, deyib ki, bezmişəm, yəni həyatımdan bezmişəm, iki dənə də övladı var. Demişəm, get otur qabaqda səni gözəl ailə, gözəl həyat gözəl. Həqiqətən də imkanlı insan gəlib onun uşaqlarına da baxıb, onu da qəbul edib nikahına. Bunu nə günahdır? Bu insan özünü atacaqdı, dedim ki, qabağında bir şans var, bunu nə günahdır? Oturmuşsunuz, deyirsiniz ki, belədir. Mən 8 yaşından efirərdə öz gücümü göstərim. Bayram, istəmə.